dost, mətbəx mühəndisləri və yoldaş dostlar. Bildiyiniz kimi Azərbaycanın milli mətbəx günündə bizim barımızda psixoloji tədbir keçirən maksimum keçirdiyik. Sonra da yavaş-yavaş eee -yavaş, belə sadəcə səs-süz səs yaratmadan bizi apellyasi məhəlləmə sürətdin. Və Hazırda 4 ay. 4 ay. Dərs təhsillər. Mən əslində məkot qonğlarım keçirdim. Testlərlə şikayət edilə biləcəyim yoxdur. Mən də bu steril keçib qışdır, özüm də buradan çıxara biləcəyim yoxdur. <laughs> onu da deyim. Mən bir şey 4 ay öyrənmək üçün araşdırmaq istəyirəm, məqsədim başdır. Bunları tutmaqla mənim, məsələn, konkret mənəvixanə göndərən və mənə nəsu bu tele magistrində o vasitə şubə mərcəzidir. Çünki adam Əgər nə məxəttə çıxar, nə bilim, ağıl bir cinayət törədə bilər, o belə şeylər indi. Eee, deməli Azərbaycan eee məcəllə e, vasitələndə məktubların yaşanmış surəti, surəti birbaşa və birbaşa həbsxanalar rəhbərliyinə və konkret rəislərin insafına və vicdanına buraxılır. Çox ciddi məsələ. Mən istəyirəm bu məsələ bir az səsə çıxsın. Bundan belə mən burada e, şəxsən mənə olan münasibətinə görə bu da ayrıca bir məsələdir, onu da deyəcəyəm şəxsən mənə olan münasibətə görə e, bir salavat istat statistikanın rəhbərliyinə də bütün onun əməkdaşlarına da eləcə də 14 saylı cəza çəkmə məhəkisinin rəhbərlərinə də əməkdaşlarına da mən təşəkkür edirəm amma şəxsən mənə olan münasibətə görə ya bizim üçün ona görə mən o da təəccübləndim o bayaq dedi mən məntiq işləməncullar mənə nəyi sual etməyə istədilər indi də adamlar para və xəsan da belə küçə sıxarlar bir az incidərlər bir az fransiyaca yəni orada ə məşhur şəxsin məlumatımdır. Və əslində mən belə gördüm, Azərbaycan məhkəmə təmsilçiləri üçün ondan sonra bəzən bu çox ciddi siyasi məsələlər, tutum şəxslərdir. Sonra yaxşı şərait var və buna da şərait yarandı və mən hesab etdim ki, bu da yuqurdu bir fürsətçidir. Sadəcə bizi müəyyən müsbət zələt elməklədir. Qalan bizi nə bil, kəsindir, öləsindir. Öləsindir. bir məqsədlər gətirir, elə şey yoxdur. Bir şey deyim, bu onda şəraitlə əlaqəli, məsələn bağlı. Xəbərxanaya təzə çıxmışdılar onların yanına. Çinlədə povor çox müstəqil müsbət adamlar gəlir. Mənim yanıma gəlir. Bu adamlar çıxır e, adam amma lektranın müsbətində o adamdır. Amma eee mən gəlirəm yani, və orada ondan sual qazanmaq cəhdimə baxmayaraq heç də qorxanamadan betər danışırlar. Bu adam rəsmi özüdə adın təmsilçisidir. Bu sistemi təmsilçi gəlir. Povor deyir ki, orada asıqları kəsirlər, öldürürlər. Belə ayna bilin yox, vaxt yoxdur, məxdur yoxdur, gecə yoxdur, gündüz yox, ailə qəssi bir birinə və söhbətin sonu ona gətirilir ki, Ə, digər vasitələr var ki, orada vəziyyət çox yaxşıdır. Ona görə siz düzə telefon verib biz adamlarımıza zəng vuraq, hamsa da konkret qiymət verəcək. Mənə məsələn kimi dedilər ki, 16 illik cəzada bıçaqma müəssisəyə getmək üçün sən 3 milyon atmasan, eee, 10 illik başı 2 iz basırsan. Məndə də açdığı onu bilmirəm, ona etəs var mı? Mən adamlar deyirəm, mənim bazar dəyməy olmaz birinci. Ha. İçincüsü də e, sən bazara çıxsan mən aldığmdan çıxar, mən sənə qədər desəm bu gətirdim. Bu mən belə göndərmə gedirəm. Çünki bizdə də təədiləcib soruşulur. Bizim sifarişimiz ödə. Çox tez-tez o məsələ hətta fırlanır, eee, ictimaiyyətdə. Mən də bir şey deyirəm ki, tuturum. Mən burada açıq rəsmi bəyanatlarla vurub o çıxışımın sonunda bir şeylər də deyəcəm. Mən şəxsən və şəxsən İrham Əliyevin şəxsi göstərsini demirəm amma davrosuna da tutmuşam amma yana yəni, baxıb mən özümü şəxsən İlham Əliyevin şəxsi məhkumusa aidəm. Və bundan sonra da bütün oradakılar mən bütün sualları müqəmməli ilə olacaq. Mən nə e, o məni təqdim edən adamların, nə onların bu tərəfə güzdələrini, heç kimdən heç bir e, o xüsusi ədəbətinin mifranını mən görmürəm yatan adamam. Amma son 2 ildə mən öz büdcətimdə Əlbəttə, bu söyüşdük, falan, çəsət falan amma qəzetin əsas gücü və əsas hədəfi Azərbaycan Respublikasında Heydər Əliyev siyasi kursu deyə düşündürmüş və əslində əsl əsl ağlar olmayan bir nəsrlə təqlid olub. Şəxsən İlham Əliyevin şəxsi fəaliyyətini prezident kimi tənqid edib, Mehriban xanımın birinci edici müəssəməi fəaliyyətini tənqid edib və 2 il məqərədə bundan başqa heç nə yazmamışam. Gələcək məqval konfransına gəlirəm, mən burada bəyan edirəm. Mən xahiş edirəm bu ratinlə də olsun qısaca deyəcəm. Azərbaycan Respublikası İlham Əliyevin səviyyəsində dərhal bir həftə, gələn həftənin e, bu günündən nə qədər komisiya yaradılmalı və Sərdar Əli bəy niyyət tutur, bütün yazdıqlarımız, nə yazmışıq, nə yə, hamısı araşdırılmalıdır. Bizdə komisiya yaranmalıdır, mən tələb edirəm. Olmayacaqsa, gələn həftə mən burdayam, gələn həftə yox, bu həftə Bakı konfrans seçilir, təkcə Azərbaycanlı yox, bütün bir yarışı oxa salacaq addımlar atır və onları bəyan edəcək. Ondan sonra mənə çıxıb efirlərdən vaxt qanunlar deməsinlər. Deyəcəklərsə belə o da onların adıdır. Mən onu tanıyacam. Peşin fəaliyyətində bax təşəkkür edirsiniz. Allah məcbur mənim fikrimdə masanın əvvəlidir. Pesnot olacaq. Təbii. Pesnot olacaq. Sağ olun, minnətdaram. Oğuz Azad adına dəstək.